dəfə olaraq Rum nöqtə az saat üçün. İlqar Nəniz, Orxan Eşkin. Sən o qədər gözəlsən, yoxdur tənin oxşarım Ətrin məni məst eləyir, olmaz sənin oxşarım Sənsiz ürəyim vurmaz, mənə bu qədər naz etmə Gəl dön geri canımsan, məni nə olar incitmə Maç elə, maç elə, maç elə Necə öpərdim bunağını, yenə öpmək istəyərdim Maç elə, maç elə, maç elə, məni sənə qədər maç elə Gəl öpüm, öpüm mən də, səni sənə qədər maç elə Maç elə, maç elə, maç elə, məni sənə qədər maç elə Gəl öpüm, öpüm mən də, səni sənə qədər maç elə DJ Kamran Production təqdim edir olaraq Rum nöqtə az saat üçün.